Kanalımıza müraciət edən Dilavər Əsədova bildirir ki, onun övladı mikrosefliya xəstəliyindən əziyyət çəkir. Başın normadan kiçik olması əqli gerilik, hərəkətsizlik yaradır. Deyir ki, özü də həm əmək qabiliyyətinin olmaması, həm də uşaqlarına görə işləyə bilmir. Vətəndaşın sözlərinə görə ona təyin olunan aylıq müavinat da 8 aydır ki dayandırılıb. Təfərrüatlar video müraciətdə. Balaxanda yaşayırıq, ikinci mədəndə. Nevroloji xəstə uşağım var, mikrosefaliya xəstəsidir, beyin filici. Nə danışmır, nə görmür, nə yerimir. Sudurqalı uşaqdır, sudurqa keçirdir. Tez-tez vəziyyət pis olur, dərmanlarını vaxt-vaxtına çatdırıb ala bilmirəm xəstə uşaq olduğuna görə. Xəstəxanalar bu uşağı qəbul etmir. Bütün xəstəxanalara getmişik, hər aparırıq, deyirlər ki, bu uşaq bizlik deyil, biz bunu müalicə edə bilmərik, bu xəstəliyin əlacı yoxdur. Amma poliklinikada bir həkimimiz var, Allah canı sağ eləsin. O həmişə müalicə eləyir buna. O elə ki, yazır, gəlir, biz də alırıq bir uşağın müalicəni elətdiririk. O dərmanların sayəsində, bir də göydə ki, Allahımızın sayəsində yaşayır. Anadan olandan belədir bu vəziyyətdədir. Atası da atıb gedib, 11 ay olacaq. Dedi ki, mən çatdıra bilmirəm, da baxa bilmirəm. Özüm də uşağın özünün 200 manat pensiya alıram. Yəni onunla, yəni 3 uşaqdır, onunla dolanıram. Üçü də oğlan uşağıdır. Yəni baxmır, eləmir, nə bilim, valla bu 11 ayın içində gedib, yəni o günləri, yəni bayram günü bir dəfə produk alıb göndərdi. Onda ki, qohumlar əlaqası ilə xəbər getmiş ki, uşaqlar bunun içində yoxdur. Ondan alıb göndərib. Belə heç nə baxmır, eləmir, normal şəkildə yemək yemir bu uşaq. Aptek yemək yedir, o yeməyin də bir qiyməti 4 manat 50 qəpiydi o yemək. O yemək də 2 paçka, bir paçkası bir gün gedir. Yəni vaxt-vaxtında çatdırıb ala bilmirik, eləyə bilmirik o yemək. Pampers geyinir, 5 nömrə pampersdir xəstə uşaq olduğuna görə. Yəni normal şəkildə mən bu uşağa nəsə eləyə bilmərəm axı, yerə pampersdə qalır bu uşaq. Çatdırıb ala bilmirəm. Özüm də xəst, əllən bacı, özümün də ayağında problem var, özüm də işləyə bilmirəm. Evdə uşaqlar var ondan başqa, yəni qoyub çıxa bilmirəm. Heç Allahım bir dənə dükana gedə bilmirəm. Qapının ağzında qalıram, kiməsə buyururam ki, bir dənə zəhmət olmasa bu çörəyi bir dənə alıb gətirərsiniz mənim üçün. Yəni evdə uşaqlar var, hara gedim, hardan gətirim? İmkan yoxdur. Həm bütün Azərbaycan xalqımdan kömək istəyirəm ki, bu xəstə balama görə, özümə görə heç nə istəmirəm. O sağlam uşaqlardır, yəni normal şəkildə nə verirsən əllərinə yeyirlər. Amma bu xəstə uşağın yəni yeməyidir, içməyidir, çatdırmaq olmur. Dərmanlarıdır. 3 aydır yəni müalicə almır, yenə də hərdən birdən vəziyyəti pisləşir. Normal şəkildə yeyən uşaq deyil. Mikrosefaliya beyin iflicidir. Mikrosefaliya, sevral iflicilə mikrosefaliya birləşməsidir. Ki, anlıdır da, ki, inkişaf etmir, beyin inkişaf etmir, gözlər də görmür. Nə gördüyünüz vəziyyətdədir, heç bir şeyə reaksiyası yoxdur. Budur. Bəli, eşitməsi var, eşitməsi var. Amma anlayışı yoxdur, anlamır da, məsələn, kimdir bunun qarşısında, nədir, eşitdiyində zadır, heç nəyi bilmir, gördüyünüz vəziyyətdədir. Heç yerimə rahat etməmişəm, amma bu karantinin güclü vaxtında özlər gəlmişdim, hansı yerdən idilər, gəlmişdilər. O da ki, o vaxtı gəlmişdilər. Gəldilər, heç nə baxdılar, çıxdılar, getdilər, heç bir şey eləmədilər. Ya mənim hal-hazırda nə qazım var, nə işığım var. İşıq da mənim deyil, işıq da mənim deyil, qaz da mənim deyil. Heç birimdə, yəni qonşudan almışam, işlədirəm bunları. Da qonşunun pulunu verirəm, ay bay. Yəni heç biri mənim deyil. Hal-hazırda qonşuya 250 manata qədər borcum var. Yəni imkan yoxdur, hardan gətirim verim. Uşaqları güclə dolandırıram. Millətimdən kömək istəyirəm ki, yəni vallahi xəstə balama görə Allah rızası üçün mənim xəstə balama kömək eləsinlər. Yəni başqa bir istəyim, heç nəyim yoxdur. Özüm də pensiyamı kəsdilər. Mənim də pensiyamı kəsdilər. 50 ayağıma görə ki, ayağım axsaqdı. 3-cü qrup. 3-cü qrupudum, kəsdilər. Onda 8 aydır kəsiblər. 8 aydır kəsiblər. Nə səbəb, nə izah edə bilərsiniz? Dedilər, yox, sizdə zəif axsaqlıqdır. Nə bilim, nə özlərindən şey çıxartdılar. Məsələn, qalan deyil, deyil. Qazı çəkdirməyə imkanım yoxdur. Qazın qiyməti nə qədər, işığın qiymətini özünüz bilirsiniz nə qədər. İmkan yoxdur. Yəni, o vaxtı, yəni istədim, getdim çəkdirməyə, pulum olan vaxtı, yəni o vaxtı. Deyəm ki, 8 il bundan qabaq. Getdim elətdirməyə, dedilər ki, nə bilim, sizdə nə bilim, ev ərazidədir, olmaz, nə bilim, nədədir. Yəni, o vaxtı eləmirdilər də. Sizin eviniz ərazidədir, balaca ərazidir. Bəli, bəli, bəli. Amma ondan sonra bütün millət çəkdirib, hamısı var, yəni, bir şey yoxdur.
Mən Allah rızası üçün kömək istəyirəm balama görə. Yəni, anaca uşu pensiyamdan bilirdim ki, bir işimi həll eləyirəm yenə də. Gedirdim bir şey yerdən götürürdüm, bir pul yenə aparırdım, verirdim, borcumu ödəyirdim. Yenə evdə hər ay bazarlıq eləyirdim ki, pensiyam vaxtına kimi dükanına. Nisiyə götürürdüm, hər ayın vaxtı gələndə pensiyanı alırdım, camatın pulunu verirdim. Yenə ən azı əlimə 110 manat da olsa, o da bir dərdimə dərmanıdır. Yenə hər bir şeyimi ödəyirdim. Bilirdim ki, nəsə o uşağın pensiyası ilə də bilirdim ki, uşağın ərzaqlarını alıram, dərmanıdır, yeməyindir, pampersindir, alıram, qoyuram. İndi çatdırmaq olmur, qətiyyən bu uşaqlar da elə, o bursa da körpədir, o da pampers istifadə edir. Yenə evi yoxdur, onu idarə etmək olur. Amma bunu etmək olmur axı. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.